Salam, hər vaxtınız xeyirli uğurlu olsun. Sizinlə mən Könül Məmmədova. Bugünləri sizə Gürcüstan məsləhətçilərinə 40 lari promo kod haqqında məlumat vermək istəyirəm. Bəzi məsləhətçilərin telefonlarına SMS gəlib ki, sizi təbrik edirik, siz 40 lari promo kod qazandınız Fabelik şirkətindən. Bunlar kimlərdir və 40 lari promo kod nə deməkdir və bundan kimlər necə istifadə edəcək? Deməli, 40 lari promo kod haqqında SMS və ondan kimlərə gəlib, o ancaq 9 nömrəli kataloqun nəticələrinə görə bəzi məsləhətçilərə gəlib. Bunlar kimlərdir? İlk növbədə 9 nömrəli kataloqun nəticələrinə görə Like Fabelik aksiyasında iştirak edən məsləhətçilərdirlər ki, onlar 2 promo kod qazanırlar. Bəzi məsləhətçilər 50 bal və 100 bala yaxın sifariş yerləşdiriblər. Bunlar 5 promo kod qazanır. Elə məsləhətçilər var ki, 100 bal sifariş yerləşdiriblər, onlar 8 promo kod qazanır, amma elə məsləhətçilər var ki, 100 bal sifariş yerləşdiriblər və daha çox direktor statusu açıblar. Deməli, bunlar daha çox promo kod qazanırlar, bunlar 21 promo kod qazanırlar. Bu o deməkdir ki, onlar Fabelik şirkətinə 21 nəfər məsləhətçi dəvət edə bilərlər, yeni məsləhətçi və onlar qazandıqları 21 ədəd 40 larini 21 yeni məsləhətçiyə hədiyə edə bilərlər. Like Fabelikdə iştirak edənlər 2 ədəd 40 lari, yəni 2 promo kodları olur. Onu bağışlayırlar yeni dəvət etdiyi məsləhətçilərə. 50 baldan yuxarı sifariş yerləşdirənlər 5 promo kod, yəni 5 dənə 40 lari bağışlaya bilərlər 5 nəfərlərinə. 100 baldan yuxarı məsləhətçilər 8 promo kodu yeni gətirdikləri məsləhətçiyə bağışlaya bilərlər. Və direktor statusu açıb və 100 bal sifariş yerləşdirənlər 21 promo kodu 21 məsləhətçiyə, yeni məsləhətçiyə bağışlaya bilərlər. Bu promo kodları qazanmaq istəyənlər mütləqdir ki, bu mütləqdir. Görürsünüz, burada yazılıb vajna. Bu formanı doldursunlar. İndi formanı da necə doldururlar, onu sizə göstərəcəm. Deməli, mütləqdir ki, elektron adresləri onların düz olsun, onların kabinetlərində. Çünki elektron adresə bu promo kod haqqında məlumat gələcək. Sizin aldığınız promo kod, kodun özü ora gələcək. Və bunu siz elektron adresinizdən açıb, məsləhətçinin şəxsi kabinetində promo kodu yazılan yerə dolduracaqsınız. Yəni, orada onu yazarsınız və həmin məsləhətçi bu promo koddan istifadə edə biləcək. Yəni, hər promo kodun 40 lari deməkdir. 40 larini 5-dən 25-i iyula qədər Fabelik şirkətində qeydiyyatdan keçən məsləhətçilər istifadə edə biləcəklər. Həmin promo kodu öz şəxsi kabinetlərində hesab olacaq. Promo kod hesabı oraya yerləşdirəcəklər və 20% indirim bütün qeydiyyatdan keçənlər qazandığı kimi bunlar da qazanılacaq və 25 iyula qədər həmin məsləhətçilər 80 lari minimal sifariş yerləşdirəcəklər. Bu 20% indirim çıxıldıqdan sonradır və bu halda onların hesablarındakı olan 40 laridən istifadə edə biləcəklər. Deməli, 80 larilik sifariş yerləşdirib cəmi 40 lari ödəyəcəklər. Çünki onun 40 larisini şirkət onlara verdiyi promo koddan, yəni onların öz şəxsi məsləhətçilərinin bunlara bağışladığı promo koddan silinəcək. Əgər sifariş 80 laridən aşağı olsa, bu halda 40 lari promo koddan istifadə edə bilməyəcəklər. Yəni, minimal sifariş olmalıdır 80 lari ki, onlar 40 lari ödəniş etsinlər. Deməli, məsləhətçi formanı necə doldurur? Daxil olur, baxın da bu formaya, bu hamının öz şəxsi kabinetində var. Bunu sizə bastınız. Və sizə belə bir forma açılacaq. Görürsünüz, bu Gürcü dilində yazılıb. Gürcü dilində yazılıb ki, siz bu aksiyada iştirak etmək istəyirsinizmi? Yəni, mən bunu özüm də Gürcü dili bilmirəm, amma mütləq bunu tərcümə elədim və bu tərcüməni sizə çatdırıram ki, deyir ki, görürsünüz, burada yazılıb ki, 9 nömrəli kataloqun nəticələrinə görə məsləhətçilər bu promo kodları qazanırlar və burada deyir ki, siz bu aksiyada iştirak etmək istəyirsinizmi? Və burada hər cavabını veririk, görürsünüz. Və burada deyir ki, siz öz qeydiyyat nömrənizi yazın, mən qeydiyyat nömrəni yazıram, mən burada Gürcüstan konsultantımızın qeydiyyat nömrəsini yazacağım.
722 294 828 122 294 828 bu mütləqdir və burada məsləkçinin adı yazılmalıdır. Bunu biz indi rus hərfləri ilə yazaq çünki bir gürcü dilində biz bilmirik. Xayala. Və bu axırıncını tərcümə etmək yadımdan çıxıb. Mən bunu indi görüm bu nə yazılıb burada. Bunu PDF-sə eləyək Google-da. Aha. Hə, yazıb ki, burada e-mail adresinizi mütləq düzgün yazın. Aha, biz bura e-mail adresimizi düzgün yazmalıyıq. Məndə Könül Məmmədovadır. Amma yəni məsləhətçinin özünün elektron adresi yazılmalıdır. Mən bunu sizə göstərirdim. Və burada at private düyməsini mütləq basırsınız. Amma mən indi bunu basmadım. Elektron adresini məsləhətçinin bilmədiyimə görə mən bunu göndərmirəm. Yəni aha. Göndərmirəm. Və aldığınız, qazandığınız promo kodu yeni qeydiyyatdan keçirdiyiniz bütün məsləhətçilərə bağışlaya bilərsiniz və həmin məsləhətçilər də 80 lar ilə sifariş yerləşdirib cəmi ödəyəcəkləri məbləğ olacaq 40 lari. Ona görə Fabrilik şirkəti çox sərfəli bir şirkətdir. Fabrilik şirkəti qədər gözəl şirkət mən tanımıram. Ona görə də hamını Fabrilikə dəvət edirəm. Gürcüstan məsləhətçiləri üçün olan bu aksiyadan yəni yararlanmaq lazımdır. Biz yəqin ki hamımızın Gürcüstanda məsləhətçiləri var və onlara öz strukturlarını böyütmək üçün bu promo koddan istifadə etməyə çağırıram. Yəni bunu dediyim kimi hamı qazanmır. 9 nömrəli kataloqda Like Fabrilik aksiyasında iştirak edənlər, yəni minimal 45 lari sifariş yerləşdirənlər və 50 bal, 100 bal sifariş yerləşdirənlər qazanır. Yəni 30 bizim pulla 30 manatdan yuxarı onların pulu ilə 45 lirədən yuxarı sifariş yerləşdirən bütün məsləhətçilər qazanır. Amma kəmiyyət var burdakı Like Fabrilikdə iştirak edənlər 2 promo kod, 50 bal sifariş yerləşdirənlər 5 promo kod, 100 bal sifariş yerləşdirənlər 8 və 21 promo kodu isə 100 bal sifariş yerləşdirib direktor kodu açan bütün məsləhətçilər qazanır. Hamınıza uğurlar arzulayıram və nəyi başa düşməsəz kommentarilərdə yazarsınız və promo kodu doldurmaq lazım olan formanı da videonun altında sizə opisaniya yerində göstərəcəm. Uğurlar hamınıza.